2004-cü ildən 2020-ci ilə qədər uzun müddət, 16 il ərzində hər il dövlət büdcəsindən 4-6 milyon arası kinematografiya sahəsinə maliyyə ayrılırdı. Və bu istehsal olunan filmlər heç birinin 90%, 95% uğuru yox idi. Onlar gördülər ki, böyük bir komanda, böyük bir maliyyə ilə biz film istehsal edirik. Biz bu yola çata bilmədik. Amma 3 il, 4 il ərzində 2 nəfər, 3 nəfər birləşib bir film istehsal edib, yəni dünyada Azərbaycan kinosunun adından səs sala bilirlər. Müstəqil kino Azərbaycanda ilkin olaraq 2010-cu illərin ortalarından start götürməyə başladı. Bu vaxt dövlət sifarişi ilə filmlər istehsal olunurdu. Bəzən adda-budda kimlərsə film çəkirdi. Bu da daha çox biraz belə deyək də komediya, kommersiya və yaxud da televiziyadakı seriallardan çıxış edərək həmin serialların üslubunda filmlər olurdu, yəni bədii filmlər olurdu. Amma elə bir nəsil yetişdi ki, o nəsil artıq anladı ki, başa düşdü ki, indiyənə kimi Azərbaycan Film Kino Studiyası var idi. Mədəniyyət Nazirliyinin tərkibində kinematografiya şöbəsi var idi. Azərbaycanda kino sahəsini bunlar yönləndirirdi və onlarla işləmək, onların qaydaları ilə işləmək əsl istədikləri mövzuları, filmləri, ümumiyyətlə kinematografiyanı öz mövzularını ortaya qoya bilmirlər. Və buna görə internet Azərbaycanda artıq onlayn sistemi daha da gücləndi. İnsanların xarici ilə əlaqələri, beynəlxalq əlaqələri inkişaf elədi və bunun nəticəsində anlaşıldı ki, yəni həmin insanlar tərəfindən sən demə başqa yolla getmək mümkündür və işlər görmək olar. Yəni nəinki deyinmək, belə deyək, uzun müddətli mübarizə aparmaq bu vaxt alır, həm kinematoqrafçının yaşını aparır, həm onun belə deyək stresə gətirib salır və o küsür gedir oturur hardasa. Çıxış yolu nə oldu? Çıxış yolu ilkin olaraq bu kinematoqrafçılar bir-birini tapdılar. İkili, üçlü dəstə halında, sözsüz ki, cəm şəkildə yox, 20 nəfər, 30 nəfər bir yerə yığılmadı. Və bu ikili, üçlü birləşmələrin nəticəsində bunlar öz aralarında belə nəticəyə gəldilər ki, bir kamera tapıb, heç aktyorlara da müraciət etmək lazım deyil, biz özümüz də çəkilə bilərik və tapacağımız mövzu da hardasa tam bədii olmasın. Yəni biz sənədli obrazlar üzərindən bədii material ala bilərik. Biz onu bədii materiala çevirə bilərik. Buna görə də ilkin olaraq bu rejissorlar, bu prodüserlər, bu senaristlər nələr etdilər? İlkin olaraq xaricdəki mexanizmi araşdırdılar. Yəni yeni heç nə bir kəşf eləmədilər. Sözsüz ki, o dövrə qədər biz 10 illiklər idi ki, kinematografiya şöbəsinə deyirdik ki, nəyisə kəşf etmək lazım deyil. Bura hansısa bir elmi fizika institutu deyil, kimya institutu deyil. Sadəcə beynəlxalq səviyyədə mexanizmlər var. Onları tətbiq etmək lazımdır bura. Və biz o mexanizmləri tətbiq etdik. Bu ikili, üçlü birləşmələr oldu və productionlar yarandı və mövzu axtarışına çıxdıq. Sözsüz ki, Azərbaycanda da ki, bir rejissor üçün mövzu çox boldur. Yəni o mənada boldur ki, yəni bölgələrə, paytaxta fərqi yoxdur. İnsanlar arasına çıxdıqda insanların həyatını, real faktları, insan dramını görmək mümkündür. Sizə adicə bir detal deyirəm, xırda haşiyəyə çıxıram. Məsələn, Berlin divarı dağılanda hamı bilir ki, burada sevinc var, hamı birləşəcək, xala qızı, xala oğlunla görüşəcək, sevgililər görüşəcək, uzun illər ayrılmış insanlar görüşəcək. Bu artıq kino materialı deyil, yəni bu televiziya materialıdır. Yəni gəlib reportaj hazırlayıb verəcəklər televiziyaya. Amma orada kinematoqrafçılar, orada sənədli film işləyənlər başqa yöndə axtarırlar ki, hamı sevinir, sevinç göz yaşları var, hamı gülür, gül çiçək içərisindədir. Və baxıb görür ki, bir nəfər həqiqətən ağlayır. Və ona yaxınlaşır ki, bəs bu qədər sevincin içərisində sən niyə sevinmirsən, dərdlisən, kədərlisən? Deyib ki, mənim evim var idi bu Berlin divarının qırağında, mən bombjam. Burada divarın qırağında bir balaca bir kümə düzəltmişdim. Bu divar suldu, mənim evim dağıldı. Yəni
adi bir detaldır və kinematografçı onu tutub onu çəkmişdi və o filmdən türk sənədli film rejissoru olmuşdu. Yəni festivallara çıxmışdı. Berlin divarı dağılır, bu bunun əleyhinədir ki, dağılmasa mənim evim dağılır. Bu artıq insan faktıdır, insan dramıdır, insan reallığıdır. Yəni kinematografiya daha çox bu mövzuların üzərində qurulmalıdır və xoşlayır. Nəinki televiziya layihələrini, hansı ki bizim bəzi kino adamları informasiya xarakterli mövzulara qaçırlar. Haşiyədən gələk öz mövzumuza ki, proses bu cür oldu ki və biz bölgələrə çıxdıq. Çünki bizim üçün paytaxtda işləmək çox çətin idi, bahalıdır, həm məkanlar baxımından, həm kamera götürüb küçələrə çıxmaq baxımından. Yəni tanış adamlar tapmaq lazımdır, taktika, yəni tapdıq özümüz üçün. Mən Biləsuvarda yaşadığım üçün Elvin Adıgözəllə daha çox Biləsuvarda işləməyə başladım. Çünki Biləsuvarda qalmağa yer var, yeməyə çörək var, insanlar var, həvəslidirlər və həvəskar aktyorlar var. Hansı ki, İncəsənət Universitetini bitirmiş orada 2-3 aktyor var. Və bu insanları yığdıq, birləşdik, danışdıq, bunların həyatına baxdıq, icra strukturlarla əlaqə qurduq və biz kamera götürüb küçəyə çıxa bildik. Və bunun nəticəsində biz qaranlıqdan reportaj filmini çəkdik və bu film çox uğurlu alındı, festivallarda iştirak elədi. Amma ən pik nöqtə Biləsuvarın üzərinə gələk, Biləsuvar filmində oldu. Çünki qaranlıqdan reportajda da biz regionda yaşayan insanları çəkirdik. Onlar həqiqətən həvəsli idi. Onlar hansı ki çəkiliş meydançalarını az görən insanlar idi və rejissor istədiyi kimi onlara izah edib öz istədiyini və onlardan ala bilirdi. Bu məhsulu ala bilirdi. Biləsuvar filminin isə mövzusunun meydana gəlməsi biz orada gördüyümüz işlər zamanı məkanlarla tanış olurduq, insanlarla tanış olurduq və biz hekayələr görürdük orada. Daha çox da Elvin Adıgözəl bunu öz rejissor müşahidəsi ilə tapmışdı. Və bütün işlərimizi, qaranlıqdan reportaj bitdi, bəzi layihələrimiz bitdi. Elvin Adıgözəl təklif elədi ki, yəni mən orada hekayələr görmüşəm, ayrı-ayrı hekayələrdir və bu hekayələri birləşdirib bir film ortaya çıxartmaq olar. Həm də bu bir rayon üzərindən həm də Azərbaycanın mənzərəsi ola bilər. Filmin uğuru da ondadır. Yəni o filmə baxanlar da təqdimatlarda deyir ki, yəni biz Biləsuvara baxıb bu demək deyir ki, bu Biləsuvar rayonuna aiddir. Bu Azərbaycanın hər bir rayonuna aid olan hekayələrdir, insanlardır, yəni həyatlarıdır. Biz hazırlaşdıq, komandanı götürdük. Kamera, bir assistent, vəssalam. Rejissor, prodüser, sözsüz ki, bu 4 nəfər, bir də səs operatoru. Bu 5 nəfər komandada 20-30 nəfər görəcək adamın işini görür. Hərəsi 3-4 işi görür. Yəni müstəqil kinonun bir tərəfi də budur. Yəni ilkin olaraq biz Azərbaycanda müstəqil kinonun yəni vəziyyəti bu yerdədir. Və biz Biləsuvar filmini dekabrın 1-dən, ili demirəm, dekabrın 1-dən 12-sinə kimi 12 gün dayanmadan həmin 5 hekayəni çəkdik. O 5 hekayədəki insanların həyatı, onlar çox həvəslidirlər, çox ümidlidirlər o şəraitin içərisində və nə qədər belə deyək, həyatları uğursuz olsa da həmişə bir işıq, içlərində bir işıq var. Yəni filmə baxanlar bilir oradakı müəllim, orta məktəb, oradakı müğənni, oradakı klip çəkməyə gələn rejissor, oradakı aktyor, aktrisa, rejissor da var filmin içərisində. Biləsuvardakı teatrdan söhbət gedir. Bu həm də 90% onların öz həyatı idi, 10% bədilik var idi. Düzdür, bu filmi göstərən, biz çəkib bitirəndən sonra filmin uğurlu həyatı oldu. Busandan tutmuş Fransaya qədər və Moskvaya qədər ən yaxşı rejissor, ən yaxşı ssenari. Amma məsələ budur ki, bu filmi biz Biləsuvar rayonunda göstərə bilərikmi? Bax, bu biraz məsələ dolaşıqdır. Yəni, həqiqətən aqressiya ilə qarşılana bilər bəziləri tərəfindən və yaxud da ziddiyyətlər yarana bilər. Biraz bizim tamaşaçılar hələ buna hazır deyil. Onlar hələ də Biləsuvar filminə baxmaq ümidi ilə yaşayırlar. Biləsuvar filmi ümumiyyətlə müstəqil kinoya bunu öyrətdi ki, Azərbaycandakı, yəni bu cür filmlər istehsal eləyib, özünü beynəlxalq səviyyədə image, karyera festivallarda və yaxud da IMDb-də kreditlər qazanıb.
Yəni xarici ölkələrlə beynəlxalq səviyyədə kino kompaniyalarla müştərək işləyə bilərsən və onlar özləri səndən maraqlanar. Çünki adını onlayn vurduqda sənin kim olduğunu artıq görürlər və nə iş gördüyünü görürlər. Bir də bizdə müstəqil kinonun vəziyyət budur deyə müstəqil kinonu bu cür anlayırıq. Amma beynəlxalq səviyyədə müstəqil kino deyəndə, kiçik büdcəli filmlər deyəndə onların büdcəsi heç də pulsuz deyil. Yəni onlar 100 min, 200 min büdcəyə, yəni minimum büdcə deyirlər. Yəni kiçik büdcə deyil. Bizdə isə müstəqil film deyəndə hə getdin, pulsuz hər şeyi çəkdin, aktyordan xahiş elədin, pulsuz çəkək çəkdik, operatordan xahiş, hamıdan xahiş elədik, getdik film çəkdik. Yəni bu tendensiya artıq yığışdırılmalıdır Azərbaycanda. Biz özümüz də bunun əleyhinəyik ki, heç olmasa film çəkəndə ilkin olaraq 50-60 min büdcə olsun ki, biz deyək ki, müstəqil film çəkirik, kiçik büdcəli film çəkirik. Yəni 1000 manatla yola çıxmaq olmaz. Yəni bu bütün hallarda filmin hər bir nöqtəsinə təsir edir. Yəni o artıq ekranda biz onu görürük. Və bütün bu proseslər, yəni Biləsuvar məsələsinə gəldikdə, yəni ki, danışırıq ki, həmin Biləsuvar filmindən. Biləsuvar filmində çəkilən insanlar, bugün o insanlar özlərinə biz o filmi göstərmişik. Yəni Bakıda təqdimatı olub, onlar gəliblər o filmə baxıblar. Bir-ikisi düzdür, biraz onlarda bu yaxşı assosiasiya olmadı, amma sonradan anladılar ki, yəni əslində nə var ortadadır, yəni göstərilib. Ondan sonra Biləsuvar filmindən sonra bəziləri elə bilirdilər ki, biz regionlarda, digər regionlarda da başlayırdıq film çəkməyə. Bəlkə həmin rayonun adı ilə çəkəcəyik, amma filmin Biləsuvar adı olması bu rejissorun öz ideyasıdır. Filmə Biləsuvar adı qoyub. O da bayaq dediyim kimi onunla bağlıdır ki, yəni Azərbaycanın bir rayonun üzərindən Azərbaycana baxış deməkdir. Biləsuvar filminin uğuru, təkcə Biləsuvar filminin uğuru yox, Biləsuvar filminə qədər Qaranlıqdan reportaj filminin uğuru və digər Elvin Adıgözəllə mən yox, digər kinematoqrafçılar da var idi ki, onlar da müstəqil kino ilə artıq son 3-4 ildə məşğul idilər. Yəni onun nəticəsi olaraq filmlərimiz Sarayevo Film Festivalında, hətta Venesiyaya belə gedib çıxdı. Yəni bu Azərbaycanda nəyin göstəricisi oldu və dövlət büdcəsi ilə ayrılan və istehsal olunan bir sahə var, kinematografiya sahəsi var. Onlar gördülər ki, və özləri də etiraf elədilər və bizə yaxınlaşdılar. Necə yaxınlaşdılar? Yəni artıq 2004-cü ildən 2020-ci ilə qədər uzun müddət, 16 il ərzində hər il dövlət büdcəsindən 4-6 milyon arası kinematografiya sahəsinə maliyyə ayrılırdı. Və bu istehsal olunan filmlər heç birinin 90%, 95% uğuru yox idi. Filmlərin nə PR-ı, nə göstərilim, nümayişi, nə beynəlxalq festivallarda iştirakı. Amma onlar gördülər ki, böyük bir komanda, böyük bir maliyyə ilə biz film istehsal edirik. Biz bu yola çata bilmədik. Amma 3 il, 4 il ərzində 2 nəfər, 3 nəfər birləşib bir film istehsal edib, yəni dünyada Azərbaycan kinosunun adından səs sala bilirlər. Yəni bu fərqi gördülər. Deməli burada onlar bunu fərqləndirdilər. Gördülər ki, burada məsələ maliyyə deyil. Məsələ belə deyək, böyük texniki avadanlıqda deyil. Məsələ deməli kadrdadır, məsələ kinonu bilən adamlardadır, məsələ həqiqətən kino üçün çalışan insanlardadır, kinonun qoxusunu bilən adamlardadır və həmin bu nəticə gətirib belə vəziyyətə gəlib çıxartdı ki, onlar öz qaydalarını dəyişdilər, idarə etmə formasını son zamanlar dəyişiblər. Azərbaycanda Mədəniyyət Nazirliyində kinematografiya şöbəsi ləğv olunub, ayrıca kino agentliyi yaradılıb, Azərbaycan Dövlət Kino Agentliyi yaradılıb. İndi hələlik onun rəhbərliyi olmalıdır, iş proqramı olmalıdır, nizamnaməsi olmalıdır. Və onlar bu müstəqil kinoda çalışan adamlarla birliyə, yəni yaxınlaşdılar ki, biz sizə maliyyə də ayıra bilərik, plan filmin istehsalına, müştərək də işləyə bilərik. Yəni nəticə ona gətirib çıxartdı ki, müstəqil kino həm Azərbaycanda kino sahəsi, kino maliyyəsini cəmləşdiyi, kimin əlində cəmləşibsə, ona məmurluq edən insanlar, onu idarə edən insanlar anladılar ki, yəni artıq sistem dəyişilməlidir. Müstəqil kino
bizə öyrətdi ki, kino adamları ilə işləmək lazımdır, kinodakı sistemi dəyişmək lazımdır, beynəlxalq arena ilə əlaqələrə keçmək lazımdır, festivallara çıxmaq üçün müştərək işlərə getmək lazımdır. Bir qeyd edeyim ki, müstəqil kinoda işləyənlər bir tələbi də var ki, Euroimaj deyilən Avropa Kino Fondu var ki, Azərbaycan ona üzv olmalıdır. Bu 2008-18-ci ildə dövlət proqramında da var, amma Azərbaycan hələ üzv olmayıb. Gürcüstan, Ermənistan olub və onlar Avropa ilə çox rahat şəkildə müştərək iş görə bilirlər. Və müstəqil kino bu məsələni bir addımlığına gətirib çıxartdı ki, artıq üzv olmağın vaxtıdır. Bütün cəmləsək nəticə buna gəlib çıxartdı ki, müstəqil kino Azərbaycanda kinonun inkişafına səbəb oldu və kinonun inkişafının başlanğıcına səbəb oldu. Yəni start buradan başlanıldı. Nəinki 2004-cü ildən 2018-20-ci ilə qədər istehsal olunan, dövlət büdcəsindən istehsal olunan filmlər yox. Onların da düzdür, cüzi təsir oldu, amma 90% təsir bu müstəqil kino sahəsində çalışan rejissorlar, productionlar və kino birlikləri var idi ki, onlar buna bir stimul oldu və bu günləri biz bir daha araşdırsaq, baxsaq, şahidi olacağıq ki, bu proses başlanılıb. Yəni yaxşı ki, müstəqil kino Azərbaycanda var.